fikirləşirəm ki, haçan mənə çəkəcək. Aydan, elə sənə sualımı verim, çünki bugün Evinaz olaraq şirkətin fəaliyyəti haqqında istəyirəm məlumat verəsən ki, bugünləri Evinaz şirkəti hansı fəaliyyəti göstərir və insanlar bu haqda məlumatlandırsınlar. Buyur. Əvvəla Tarif bəy, sizi salamlayıram. Evinaz şirkəti adından təşəkkür edirəm dəvətiniz üçün. Evinaz şirkəti tikinti sektorunda olan bütün xidmətlər mövcuddur. Yəni, bura daxildir evlərin alqı-satqısı, kirayəsi, təmiri və tikintisi. Evinaz şirkəti müştərilərin hətta büdcəsini düşünərək onlar üçün təmir xidmətləri paketləri hazırlayıb. Bu paketlər 4 paketdir ki, hansı ki ekonom, standart, premium və lüks paketləri. Hətta bununla əlaqəli kredit şərtlərimiz də mövcuddur. Kredit şərtlərimiz çox sadə və asandır. Yalnız şəxsiyyət vəsiqəsi ilə yaxınlaşıb şirkətimizə kredit şərtləri ilə tanış ola bilərlər. Aha, bu qədər. Evinazın, baxmayaraq ki, rəhbərliyini tanıyıram, özüm də şirkətdə olmuşam. Çox gözəl bir işlərindən biri də odur ki, Evinaza girəndə adam özünü evdə kimi hiss edir. Keçirsən bir otağa, orada dizaynerlər oturub, burada maliyyədir, o tərəfdə insanlar sənə başa salır. Çünki ən böyük işlərdən də biridir ki, mən özüm deyəcəyim, bəzi şirkətləri pisləməyəcəyim, amma hər həftənin birinci günü bütün şirkətdəki olan problemləri yığıb iclas eləmək rəhbərliyi tərəfindən bu bir məsuliyyətdir. Bilin ki, evinizə bütün ləvazimatlar alınan kafirdən tutmuş ən xırda bir detal var da, misal üçün elektrik işləri. Bunlar da çox diqqətlə çəkilir, çünki zəmanət də verirlər təmirdən sonra. Biz bu haqda danışacaq, amma siz də biləsiniz ki, Evinazda yeni ilə qarşı yeni bir bayram hədiyə kampaniyası var. Bu haqda da birazdan danışacaq. Hacı bəy, necəsiz? Sağ olun.